Salam, hörmətli dostlar. Mən Dost Akademiyə Təhsil və Tədris Mərkəzinin tarix müəllimi Fərid Əğaiyev. Bu gün sizlərlə Dost Akademiyə Təhsil və Tədris Mərkəzinin tərəfindən 13 mart 2021-ci tarixində keçirilmiş aldığınız üzrə sınaq imtahanı üçün tarix suallarının izahı ilə tanış olacağıq. Birinci sual: Sin imperiyasının süyutundan sonra Sin də hakimədə gəlmiş sülaləni müəyyənin. Bu sülalə hansı dövrdədir? Sin imperiyası eramızdan 306-cı ildə süyut edildi və hökumətə xan saləsi gəldi. İkinci sual: Qədim İndistanda nöykar kastası adlanırdı, bu şudradı. Nöykar kastası İndistanda şudra adlanırdı. Üçüncü sual: Yeramsevə 220-ci iladə olan hadisənin məənidir. Bu əlbəttə ki, böyük Hun dövlətinin əsasının qoyulmasıdır və həmçinin mərkəzləşəndə yaranan iri türk dövləti idi. Böyük Hun dövləti 4-cü sual. Assur hökmdarları Babil və Suriyanı fələstinə işğal etdilər. Bu cümlə qəbiyə məndolacaq. Hiram-Səmə 8-ci, 7-ci əsrlərdə. 5-ci sual. 8-ci əsrdə Midiyani vətəkdə kim birləşdirdi? Bu Deokdur. Deok adlı şəxs Midiyanı vətəkdə dövlətləri birləşdirməyə bazarmışdır. 6-cı sual. Hiram-Səmə 525-ci ilə aiddir. A bənddə böyük şöhrətli dövlətin yaranması. Xeyr, bu iramzəmə 220-dir. Mida dövlətinin sübutu iramzəmə 550. Əhəmen dövlətinin yaranması iramzəmə 550. Misrin Əhəmlər dövlətinə təbii edilməsi bəli, bu iramzəmə 525-ə aiddir. Qavmatanın Əhəmlər dövlətində hakimət ələ alması isə bu iramzəmə 522-ciyə aiddir. 7-ci sual: Şahlar şahət etmə qabiliyetmiş hökumdarı müənnidən. Bu 2-ci mitridatdır. Parfi hökumdarı 2-ci mitridat. 8. Neapol şəhəri paytaxt olmuşdur. Bu iskitlərində yeni, yeni iskit paşalıqının paytaxtı məhz Neapol şəhəri olmuşdur. 9. Filosof kimlərə deyilir? Filosof və müdrəklikli sevən insana deyilən bir ifadədir. Düzgün cavab var bənddə üsr hücumdarlığına firon dedir içində qullara aidddir, şairlərə xeyr. E bəndi də düzgün deyil. Düzgün variant A bəndi. 10-cu sual. Ərəmizdən əvvəl 1-ci əsrdə daşdan yolmuş darvaza hansı dövrə aiddir? Əlbəttə ki, bu Hindistana, Hindistan dövlətinə aiddir. 11-ci sual. Üç variant dövr Azərbaycanə aidd deyil. Ulu icmanı meydana gəlməsi, bəli, bu alt variant dövrünə aiddir. B bəndə qablan yaranması 3 tap 3 pariolitdir. C bəndə ağlınsan yaranması da 3 pariolit. Oruzmand dağılması 3 da pariolit. Hanaqanın mövcud olması 3 pariolit. Düzgün cavab aid olmayan. Burda A bəndidir. 12-ci sual. Hiramızan var 716-cı ildə ulusunu. Ulusunu 716-cıda nə elədi? Asuriyanın siyasi alıntandı. O hakimədə gəlmək üçün əvvəl 22 mandaq arasında Urartu başım darına vermişdir. Lakin Sarqoqon yürüşündən sonra artıq e, belə deyək, şansburyanın havalığını tanımaq məcburiyyətində qaldı. Onun üçün sual. İramzan əvvəl 8-ci əsr Manna-ya aid deyil. Arasında iskitlərin məsünlaşması e, bu ilə aiddir. Çünki bu İramzan əvvəl 7-ci əsr ortalarına aiddir. Azanın döyüşdə öldürülməsi, 716 İramzan əvvəl hussun hakimə gəlməsi 716 İran mənbərlərindən ikinci Çağ qon yürüşləri bu da 8-ci əsra aiddir. İran üzü hakimə də gəlməsə də, İran mənbərlərində 740 8-ci əsra aiddir. 14-cü sual hansı daha qədimdir? Əlbəttə ki, burada Azıq mağarası ən qədim mağaradır. Düzgün cavab C bəndidir. 15-ci sual xronoloji ardıcıllıq məənidir. Ağır insan gəlməsi üst paleolit, ayaq izləri də gətirilən dolça xanası istifadə son tunç. Əgər şəkiliniz yaranmazsa, erkən təzmin. Deməli bura bu gün cavab 1 3 və 2 B bəndə. Sonuncu 15-ci sualında izah ilə tanış olduq. İnşallah növbəti sınaqlarda, növbəti imtahanlarda görüşəndik. Sağ olun.